Vətən müharibəsi bizlərə bu xalqın yetişdirdiyi cəsur, qorxmaz, 30 ildir intiqam hissi ilə alışıb yanan, düşmənin bağrını çartladan mərd igidlərimizi tanıtdı. Onlardan biri də hərbiçi Əlizadə Qurbanidir. Qurbani iki bacının bir qardaşı idi. Anası Gülarə xanım deyir ki, Qurbani uşaqlıqdan çılğın, amma vətəninə bağlı biri idi. O mənə deyirdi ki, ana, mənim bir arzum var. Füzulini alıb səni ora aparmaq. Döyüş yoldaşları deyir ki, o yaralanıb, ancaq yenə də döyüşə davam edib. Yəni son ana qədər silahını yerə qoymayıb. Bacıları şəhidlik zirvəsinə ucalmağın Qurbaninin ən böyük arzusu olduğunu deyir. Qurbani hər zaman ailəsinə deyirmiş ki, siz daima mənimlə fəxr edəcəksiniz. Yaxınları onun çox səmimi və mehriban biri olduğunu deyir. Onun vətənə olan eşqi məhz hərbiçi olmağına səbəb olub. Gəlin Qurbani ilə onun öz doğmalarından eşidək. Bu uşaqlar olub, çox çılğın uşaq idi. Eyni zamanda da mehriban idi çılğınlığına. Onda bekaplıq zat heç bir vaxt yox, həmişə şən görmüşəm. Bacılarının, ən çox bacılarının qayğısına qalan bir uşaq idi. Atasını, anasını çox istəyən uşaq idi. 7 ildir hərbiçi idi. Yəni, həmişə deyir, arzusu oydu ki, mən hərbiçi olum, mən Füzuli rayonunun özündənəm. O deyirdi ki, mən həmişə Füzuli döyüşlərində, iştirakdə birinci olacağım ki, ana, səni aparım öz ata yurda. Aprel döyüşlərində fərqlənməklə komandir zadı, hədiyələrinə zadının. Aprel döyüşündə çox yaxşı iştirak edib. Yaxşı uşaq olub, vətənpərvər olub. Döyüşə getdiyi gün yadınızdadır? Yadımdadır. Gün ortanı gəlmişdi evə. Gəlmişdir. Gəldi, bir də qayıtdı bir kəf. Dedi, ana, mən və şüşə olmayıq 2 saniyə. Biz gedirik müharibəyə. Sən heç bir vaxt ağlama mənim arxamcan. Sənin mənim kimi oğlum var. Mən gedirəm Füzuli döyüşlərində iştirak eləməyə. Mən də dedim ki, hə, özü ehtiyatda o gözdür. Gətirdim evdə yodur, nə lazım idi veş şuşuğuna, ancaq onlar yığdı, bint yığdım, yod uydu, spirt idi, bir də coraplarından yığdım. Dedim ki, qurban, bir də deyirəm sağa, əgər sənə 10 dənə saldat veriblərsə, onun anaları onu səninlə tələb eləyəcəklər. Əgər uşaqlarından Allah eləməmiş kimi yaralanırsa, bu yoddan, conadan istifadə elə. Yerdə qalan nə ki, aynun var, sən zəng eləyəsən, atan sənin arxancan, hər yeri tanıyır, gətirəcək. Dedi, yox, iş vaxt razı olmaram, atan mənim arxamdan deyək. Mənim bir cədən arzum var, ana, Füzulini alım, sən aparım ora. Ondan başqa mənim heç bir arzum yox, torpaqlarımız alınsın. Qismət olar, Şuşanı görərəm. Qismət olmazsa, heç bir vaxt mənim arxamcan ağlama. Çünki mən səndən fəxr edirəm ki, sən Füzuli qızısan, mənim sənin kimi vətənpərvər anam var. Həməşə heylə deyərdi. O onu qucaqladı, mən onu üfdüm, o mən üfdü. Qapıdan dedi, 2 litr mənə su qoy. Atası hər şey almış. Dedim, qoy, qoyum. Dedi, yox, yox, o sudan qoy. Gətdim, o sudan qoydum. Dedim, narahat olma, həmişə atan sənin arxana gələcək. Çünki atan da sən kimi qorumayan bir insandır. Elə sevinirdi, elə sevinirdi. Beşmiş oğun da çiynlən öfdü. Bircə dəfə belə-belə mənə əl elədi, öfdü. Dedi, öfdüm ana səni. Bir yandan kədərlənəm, uşağım idim Şəmirin təkidir. Bir yandan da sevinirəm ki, uşağım əlindən avtomatın yerə qoymuyub. Yaralanıb yerə qoymuyub belə. Komandirlərin dediklərini deyirəm, mən görməmişəm. Çox iyi, çox yoldaşlar deyib ki, yoldaş əzadə. Yorulmuşsan da biraz əyləş deyib, yox. Bücək Füzuli azalırıq. Mən anama söz vermişəm ki, Füzulini alacaq. Kimi tapıram ki, əqrəbədə. Qohumun da əqrəbədə, tələb yoldaşlarından, dostunun da ən yaxın tələb yoldaşlarından, dostlarından biri Azər. Həmişə ona sözlər ki, bir də məsələtlər olur. O da qalıq, afir dostlarına gitmiş, çəkilmiş, uşaqdır. Özü kurs keçmişdir, dördür, əmrədə olmuş, təşvəsi yox. O da dördüründə sınaqlı iç kimi, özü irad olur. Əskərlərin arxada qoydu, deyəm döyüşünü çəkib, rəhmət eləsin. Bütün şəhidlərə, yararlara şəhmət eləyəm. Var baş komandımıza, minnətdarım bildirəm, neyli baxım özləm. Bir də dəyər verir. Döyüşçü yoldaşlardır, mənə dostlarım. Həmişə onların təslim. Həmişə mehriban olublar.
sevinmemişe en çok anasıyla paylaşıyor. Anasını çok sevdim. Ben de çok sevdim. Esirmenle perdeyi bütmezse bir taraf. Perde saklı. Terapi odaklarıyla, dostlarıyla sevim görür. Deyirəm ilk növbədə. Ona görə ki, mən onun bacısıyam. Hər bacıya şəhidin zirvəsi qismət olur. Qardaşının şəhid olması qismət olur. Mənim qardaşım uşaqlıq arzusu idi, həqiqətən. Həm vətənpərvər uşaq idi, həm də ki, istəyirdi ki, o şəhid olar. Elə bil ki, həmşə o mənlə danışanda deyirdi, bacı atam amanəti, anam amanəti yazılarda da bacıqda saxlamışım hamısını. Mən şəhid olacağım, bacı anam atam sizə amanət edirəm. Düzdür, öz arzusuna çatdı, şəhid oldu. Yeri cənnət olsun. Qardaşımın simasında bütün şəhidlərə Allahdan rəhmət diləyirəm. Onların yeri onun üstə cənnətdir, məkanları cənnətdir. Şəhid ailələrinin, şəhidlərimizin qarşısında baş əyirəm. Mən fəxr edirəm ki, Əlzadə Qurbanin bacısı. Pəmbər, mehriban, qayğı keş bir insan idi ki, bir bacı kimi o mənə yazanda, zəng eləyəndə, hər zaman o danışanda deyirdim, insanda bir uşaq üçün bu qədər vətənpərvər, bu qədər o qədər vətənə bağlılıq, məndə bir bacı kimi o qədər gülür duyurdum ondan ki, bu qədər vətənpərvər uşaq, mən özümdə o uşağı araşdıra bilmirdim. Hətta bu müharibə vaxtı deyirdi ki, bacım, mənə deyirdi ki, bacım, bilirsən, mən gedib torpaqlarımıza, müharibədə iştirak edib, torpaqlarımıza alacağım. Şəhidlərimizin, məndən öncə olan şəhidlərimizin qanını qoymaram qalan yerdə. Mən gurur duyuram ki, mənim qardaşım şəhid olub. Ən uca zirvəyə yüksəlib. İlk öncə qardaşımızın, bütün qardaşlarımızın qanı yerdə qalmadı. Torpaqlarımız azad olundu. Həmişə döyüşdə o cəhədə olanda zəng eləyirdi iki gündən bir. Ancaq bu son zamanlar bilmədim zəngini elə müəyyən səbəblərə görə. Deyirdi, yetim, rayon arasına gedəcəyik, mən də düşüb sizin yanınıza gedəcəm. Deyirdi, baxsam, kət dəzəm, mən də gedəcəm ora. Anasını çox sevdiyinə görə mənim qəlbimdə həmişə heç vaxt onu durmayacaqdır. Fəxr eləyirəm ki, bacımın arası bu zirvəyə yüksəldi. Evin tək uşaq olduğuna düzdür, bizi göynədir. Ayrılıq çox zor bir şeydir də. Ancaq mən onun xala kimi qarşısında həmişə baş əyirəm. Qardaşımın tək övladıdır. O tək olduğuna baxmayaraq, çox həm atasına dost, həm qardaş. O hərbiyə gedəndə, o yolu seçəndə hamı ilə məsləhətləşdi. Ən birinci atası ilə, anası ilə, qoğulları ilə bölüşdü. Getdi, hərbiçi oldu. Hərbiçi oldu, o hərbi yoldaşları ilə, hərbiçi yoldaşları ilə hamısından hörmət qazandı, özünə hörmət qazandı, yaxşı şücaət göstərdi. Qələtədə döyüşündə də o fəxri fərmanın təltif olundu, şəhidlik zirvəsini fəth etdi. Mən daimə fəxr edirəm ki, o vətən üçün şəhid olub, vətən sağ olsun. Mən məktəbdə inşaat yazanda hər dəfə birinci şərtlər üzərində daim yazırsam ki, mən onunla fəxr edirəm. Qurbanı mənim üçün böyük qədər əziz bir uşaqdır. Onun bizim uşaqların bir qəbirliyi, bir qəbirliyi yaşlıq var. Qurbanı həmişə yadımızdadır, həmişə başımızdadır. Qurbanı torbaqlarımızın bütövlüyü, şəhid olur. Bütün şəhidlər kimi də şəhidlik zirvəsini ocalı. Mən qurbanım və təxr edirəm ki, belə bir övlad, belə bir qanun vardır, belə bir zirvədədir. Qurbanı öz sinif yoldaşların arasında həmi mehribancılığı ilə, həmi vətənpərvəri ilə həmişə seçilən şagird olub. Yəni, qürur üçün keçiririk ki, həqiqətən qurbanı kimi şagirdimiz bizim məktəbdə təhsil almışdır. Şəhidlik elə bir zirvədir ki, biz onu heç vaxt unutmayacaq. Hər an qurbanı kimi vətənpərvər ruhlu şəxsiyyətlərimiz yadımıza qalacaq. Biz hər an onlara borcluyuq. Hər bir Azərbaycan vətəndaşı kimi bizim hal-hazırda burada rahat şəkildə danışmamız onlara borcluyuq. Bütün bu şəhidlərimizin yaxınlarına, valideynlərinə bir daha başsağlığı verirəm. Vətən sağ olsun. Vətən uğrunda, torpaq uğrunda şəhid olub. Bu heç vaxt bu şəhidlərimizi bizim yaddaşımızdan
itirəcək heç. Qurbanı ilk yaşlarında birinci sinə gələndən tanıyorum Qurbanı. Qurbanı həqiqətən çox belə mehriban, çox güləriz. İndi o orta məktəb qutarmaq, xeyli vaxt qutarıqdı. Harada gördü, bir qohumluğumuz yoxdur. Ancaq elə bir mehriban, o qədər belə istiqanlı uşaqdır ki, həmişə adam istəyir ki, bunu onun yoxluğuna tam olanda şəhid oldu. Şəhidlik zirvəsinə qalxıbdı. Allah ona rəhmət eləsin. Allah bütün ordumuza kömək olsun. Orada şəhid olanlara Allah rəhmət eləsin. O, özü istəyərim ki, bütün uşaqlar, mən demirəm şəhid olsun, ancaq qurbanı kimi vətənpərvər olsun.